FETÖ-nün 15 iyul 2016-cı il uğursuz çevriliş cəhdi Türk xalqının zəfəridir. Bunu hərbi ekspert Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru Igor Korotchenko deyib. O bildirib ki, Türkiyə xarici siyasətindəki milli maraqlar istiqamətində hərəkət edir. Çevriliş cəhdinin məqsədi güclü və müstəqil Türkiyənin lideri Rəcəb Tayyip Erdoğanın aradan götürülməsi idi. Bu təşkilatın arxasında ABŞ-ın dayandığına diqqət çəkən Korotchenko qeyd edib ki, Türk xalqının ən böyük düşməni olan FETÖ lideri Fethullah Gülen Erdoğanı aradan götürməyə və hakimiyyəti ələ keçirməyə hazır idi. Çevriliş baş versəydi, Türkiyə yenidən ABŞ-ın təsir elementi olaraq Qərb sivilizasiyasının qlobal layihəsinə daxil ediləcəkdi. Ancaq hərbi çevrilişin uğursuzluğu, Türkiyənin qələbəsi ABŞ-ın ciddi məğlubiyyəti ilə nəticələndi. Korotchenko Rəcəb Tayyip Erdoğanın siyasi arenada yüksək nüfuza malik bir şəxsiyyət olduğunu vurğulayıb. Dünyadakı bir neçə ölkə liderləri xarici güc mərkəzlərini nəzərə almadan müstəqil siyasət yürüdə bilir. Bu ölkələr ABŞ, Çin, Rusiya və Türkiyədir. Azərbaycan da bu siyahıya daxil edilə bilər. Çünki Azərbaycan Prezidenti İlham Əliyev də ölkəsinin milli maraqlarına uyğun hərəkət edir.